Öz varlığı ilə mənəvi və mədəni dünyamıza ağırlıq qazandıran daha bir üstad bu dünya ilə vidalaşdı. Mənəvi, mədəni dünyamız bir az da yüngülləşdi. Əvəzində torpağımız ağırlıq qazandı. Fuad Poladov ağırlığı. Torpağı müqəddəs edən məhz həm də belə şəxsiyyətlərin ağırlığıdır. Necə ki, səhnə belə sənətkarların ağırlığı sayəsində var olur. Tamaşaçı ona inanırdı. Rolların fərqi yox idi. Sonuncu tamaşasını oynadı və alqışlarla qara pərdə arxasına keçdi. İndi baxıb, alqışlama sırası ondadır. Özündən sonra gələnlərin səhnədə gördüyü işlərin ağırlığına qiymət vermək üçün. Gəlin, Fuad müəllimi heç olmasa, bundan sonra məyus etməyək. Fuad Poladovla tamaşaçı olaraq tanış idim. Hər dəfə yaxınlaşar, əl uzadardım. O da öz təbirinə uyğun məxsusi ərkanla salamlaşar, tamaşaçısına sözlə deyilə bilməyəcək ehtiramını ifadə edərdi. Hətta adi bir jesti ilə sənətkar zirvəsindən insani bərabərliyin necə göründüyünü hiss etdirərdi. Fuad Poladov o aktyorlardan idi ki, varlığı ilə Azərbaycanda sənətin karına gəlmişdi. Onun Azərbaycanda incəsənətə ehtiyacı yox idi. Azərbaycan teatr və kinosunun ona ehtiyacı var idi. Fuad Poladovun adının titrdə və ya afişada yazılması hər bir rejissorun arzusu, hər teatr rəhbərinin istəyi idi. Amma seçimi aktyor özü edirdi. Bilirsiniz niyə? Çünki həyatda necə yaşamağının seçimini edə bilirsənsə, səhnədə kim olacağını da müəyyən etmiş olursan. Bu məqamda isə baş rolla ikinci planda olmağın heç bir əhəmiyyət kəsb etmir. Bu ifadəni təkrar səsləndiririk. Həyatda necə yaşamağın seçimini edə bilmək. Əslində bu seçim sözündə məhrumiyyət də var. Necə olmamaq, nəyi etməmək. Fuad Poladovu formalaşdıran və böyük edən həm də qarşısına qoyduğu bu məhrumiyyət və sədlər idi. Bu dağı sənə kim çəkdi? Baltanı sənə kim vurdu? Bıçağı sənə kim çəkdi? O özünü sıravi aktyor hesab edirdi. Dəfələrlə bu ifadəni öz dilindən eşitmişdik. Amma canlandırdığı obrazlarla yüksəlir və ucalırdı. Fuad Poladov özünü cırıltılı və şıltaq gülüşdən qaçan, səhnədə və ekranda psixi çatışmazlığı əks etdirən qışqırıq və göz yaşlarını qəbul etmək istəməyən, dərin hiss-həyəcana susamış tamaşaçı üçün qoruyurdu. Qorumuşdu da. Çünki içində yaradıcı mühafizə anlayışını böyütmüşdü və yaşadırdı. Zahiri əzimkarlığı və ağayanalığı daxili dünyasının davamı idi. İnsani varlığı ilə teatr və kinonun böyüklüyünü, əsl incəsənətin hansı məqamda olmasını təqdim edirdi. Fuad Poladov öz varlığı ilə təqdimat idi. Sevgisi böyük idi. Ailəsinə də, sənətinə də, dostlarına da, şəhərinə də. Çünki bu sevgi irsidir. Sən mənim özünə məxsus kaloritinlə, mədəniyyətinlə, gözəlliyinlə balaca dünyamsan. Bakın mənim. Səhər telefonda dostu Rafiq Həşimovun gecə saat 1:54-də etdiyi zəngi gördüm. Salamlaşmasından artıq nəsə baş verdiyi bilinirdi. Tükənmiş, biraz boğuq səslə saat 2-də Fuadı dəfn edəcəyik, dedi. Xəstəliyi dövründə onunla ən çox vaxt keçirən dostu ilə əsasən sözlə heç nə danışmazdılar. Susub söhbət edərdilər. Cismi torpağa verilən Fuad Poladovla bərabər dostları da bu dünya ilə mənən vidalaşdı. Biraz azaldı, biraz kəsildi. Aktyoru necə xatırlayırıq? Qamət, ədəbərkan, zəhim sahibi kimi. Hər vəziyyətdə belə idi. Adi həyat günündə də,
səhnədədir. Fuad müəllim haqqında yazını tamamlamayacağıq. Sənətkarlar ölmür, onlar yaşadır. İndi özü danışacaq. Sevgilim, mən öləndə, xəbər sənə gələndə, düşmən gözü güləndə, ağla olanım, ağla, ağla qalanım, ağla, ağla, mən ölüm ağla.